Sən ürəyimdə bir ev tikmişəm. Hopub divarına payız sarısı. Sən ürəyimdə bir ev tikmişəm. Orda qurd oluyor gecə yarısı. Orda sənsizliyi var, bir də həsrətin. Orda çiçəkləri külək daramır. O ev gözlərinə bənziyir sənin, yağışlar yağanda tavanı damır. Sənə ürəyimdə bir ev tikmişəm. O evin üstündə göy üzü yoxdur. Orda zaman donub, vaxt ölüb deyə. Orda gecələrin gündüzü yoxdur. O ev qütb ulduzu batan yerdədir. İçində fırtına, çölündə tufan. Orda səs səmirsiz ölür adamlar, ölür ayrılıqdan, vətən ağlıqdan. Sən ürəyimdə bir ev tikmişəm. Hopub divarına payız sarısı. Sənə ürəyimdə bir ev tikmişəm.